Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhabirin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Kırımda qiymətli torpaqları zəbt etmiş hərbi Rusiyalı yüksək vəzifəli məmur unutmamalıdır ki, bura onların rahatlıq tapacağı torpaq deyil. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski gündəlik video müraciətinə deyib. Zelenski Ukrayna qüvvələrinin Rusiya ordusunun onlarca hücum cəhdini aradan qaldırdığına əks hücum nəticəsinin Xerson vilayətinin bir hissəsini azad etdiyini bildirib. Prezident həmçinin müasir artilleriya sisteminin zərurətindən danışıb. Onun sözlərinə görə Rusların son hücumları nəticəsində Luqansk vilayətinin Lisiçansk şəhərində 6 yaşlı uşaq həlak olub. Ukrayna Rusiya ilə danışıqlara yalnız Moskva həqiqətən müharibəni dayandırmaq istədiyi halda hazırdır. Ukrayna mətbuatının məlumatına görə bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski Almaniyanın ictimai yayımçısına müsahibəsinə bildirib. Bizim işə yaramayan danışıqlara vaxtımız yoxdur, nə istədiyimizi dəqiq bilirik. Vurğulayıram ki, biz heç bir şübhəmiz yoxdur və yalnız qarşı tərəf müharibəni bitirməyə hazır olduqda danışmağa hazırıq, deyə Zelenski bildirib. Bundan əvvəl Ukrayna Prezidenti Ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak bildirmişdi ki, Ukrayna və Rusiya mütləq danışıqlar masasına əyləşəcəklər, lakin nə bugün, nə də Rusiyanın şərtləri ilə. Mariupol meri Vadim Boyçenko şəhərdəki ağır humanitar vəziyyətdən danışır və beynəlxalq tərəfdaşlardan yerli əhalinin təxliyəsi üçün yaşıl dəhliz yaratmağa xahiş edir. Boyçenko bu barədə beynəlxalq media mərkəzindən danışıb. Mariupol merinin göstəricilərinə əsasən hazırda şəhərdə 100 minə yaxın sakin qalıb, kanalizasiya fəaliyyət göstərmir, tullantılar və artıqlar yığılmır, içməli su yoxdur, bu səbəbdən də yoluxucu xəstəliklərin yayılma təhlükəsi var. Avropa İttifaqının Gürcüstanın namizəd ölkə statusu verilməsi ilə bağlı qərarı bugün məlum olacaq. Gözləntilər və proqnozlar müxtəlifdir. Müxalifətin bir hissəsi geridə qalmış bu 10 gün ərzində hakimiyyəti konkret addımlar atmağa çağırır. Statusun müəyyən şərtlərlə veriləcəyinə dair proqnozlar verilir. Mişel sənədinin bərpasını və onun şərtlərinin yerinə yetirilməsi müxalifət vacib məsələlərdən hesab edir. Hakimiyyətin oponentlərinin də dediyi kimi, hakim komandanın açıqlamaları Gürcüstanın Avropa kursundan uzaqlaşdığını bir daha təsdiqləyir. Gürcüstan parlamentinin sədri Şalva Papoşvili Norveç kralı Zati ailələri 5-ci Harald ilə görüş keçirib. Şalva Papoşvili Gürcüstan ilə Norveç krallığı arasında müxtəlif sahələrdə əməkdaşlığın dərinləşməsinin vacibliyini vurğulayaraq, iki ölkə arasında münasibətlərin etimada və ümumi Avropa dəyərlərinə əsaslandığını qeyd edib. Parlament nümayəndə heyətinin tərkibinə deputatlar Nikola Samxaradze, Maga Boçorişvili, Maya Bitadze və Herman Sabı daxildir. Bu siz 12.00 üçün çatdıracağım son xəbəri də sizinlə 15.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.